Bugünkü söhbətimizi törmə bəhsinə həsr edək. Başlayaq törmənin əsas qaydalarından, cəbri cəmi törməsindən. Cəbri cəmin törməsi törmələrin cəbri cəminə bərabər edirlər. Yəni, hər birinin ayrıqda törməsi hesab alınır və plüssa, plüs, minus, minus işarəsi yazılır. İşarə dəyişir. Hasilin törməsi. Birincinin törəməsi vurulsun ikinci ifadənin üçün, plus, birinci vurulsun ikinci ifadənin törəməsi. Kəsrin və ya nisbətin törəməsi, haradakı B sıfırdan ifadə olaraq sıfırdan fərqli olmalıdır. Məxrəcin məxrəcin kvadratı, yuxarıda sürətin törəməsi vurulsun məxrəc, minus, sürət vurulsun məxrəcin törəməsi. Bir növrə fikir verinizsə, əgər hasilin törəməsinin xatırlatı sürətiniz. Digər ki, bir fərq var ki, plus, minus söhbət var. Hər bir ayətdə görmüş sabitin törəməsi sıfıra bərabərdir. Kx şəklində verilmiş ifadənin, yəni hər hansı sabitin xətti dəyişənlə hasilinin törəməsi bizə sadəcə k verir. Ancaq ümumiyyətlə Kx şəklində ifadənin törəməsi tələb olunarsa belə bir ifadə yaza bilərsiniz ki, deməli, sonuncu ifadənin oxuyası olsaq, deyirik ki, sabit törəmə işarəsi xaricinə çıxarıla bilər. Görürsünüz, K sadəcə qabaqda gözləyir, o vaxta qədər ki, verilmiş funksiyanın fx funksiyasının törəməsi hesablanacaq, sonra ki, bunlar bir-birinə hasilə hesablanacaq. Bir də mürəkkəb funksiyadan danışaq. Misal üçün, bizdən tələb olunur ki, f, j, x mürəkkəb funksiyasının törəməsini tapaq. Dərhal, əsas funksiyanın ədisinin törəməsi yazılır. Aralıq dəyişən qalmaq şərti ilə. Bura. Bir də aralıq dəyişənin ayrıca törəməsi hasil şəklində götürülür. Məsəl üçün, tangens 3x funksiyasının törəməsi tələb olunarsa əgər bizdən, biz bildik ki, tangensin törəməsi 1 bölə kosinus kvadratı 3x, gördüz aralıq dəyişən qalmaq şərti ilə. Vuraq, bir də aralıq dəyişənin törəməsi, yəni 3x-in törəməsi. Bu da bizə 3 bölünsün kosinus kvadratın 3x şəklində bir nəticə verir. Bunları bir daha qeyd edək. Cəbri cəminin törəməsi, hasilin törəməsi, nisbətin və kəsrin törəməsi. Sabitin törəməsi, sabitin xətti dəyişənlə hasilinin törəməsi və sabitin törəmə işarəsi xaricə çıxarıla bilməsi xassəsi, bir də mürəkkəb funksiyanın törəməsi. Törəmənin həndəsi və fiziki mənasından danışası olsaq, yadınıza səhər, əgər biz K üçün sizə, yəni bu canımsal üçün sizə nə azından çox 4 düstur vermişdik, amma onun sonuncusunun 4-cü düsturunu verəndə söhbət bu düsturdan gedir. Demişdik ki, bu düsturdan biz yalnız və yalnız istifadə edəcəyik törəmə bəhsinə keçəndən sonra. O ilk 3 düsturmuşsa, onlardan indiyənə qədər olan dərslərdə, mövzularda istifadə eləmək mümkündür. Amma bundan sonra, törəmə bəhsinə keçəndən sonra ən çox istifadə olunan bucaq əmsalından bağlı düsturumuz bu olacaq və bir də K bərabərdə tangens fi, meyil bucağının tangensindən ölçülməsi. Bir də o düsturdan geniş şəkildə istifadə edəcəyik. Yer gəlmişim, bax, bu düstur ki var, hansı ki, sizə artıq tanışdır. Bu düstur həndəsənin, üzr istəyirəm, törəmənin həndəsi mənası hesab olunur. Yəni, funksiyanın qrafikinə, fx funksiyasının qrafikinə çəkmiş toxunanın, toxuma törəməsində, deməli, törəməsində aparıb, toxuma nöqtəsinin apsisini qoymuş olsaq, aldığımız qiymət bizə kanı verir. Ümumilikdə, bax, bu yazılışa biz deyirik, həndəsi məna, törəmənin həndəsi mənası. Fiziki mənasını isə orta məktəb kursundan bilirsiniz ki, gedirən yolun zamandan asılı törəməsi bizə sürət, sürətin zamandan asılı törəməsi bizə təcil verir. Sözsüz ki, gedirən yoldan birbaşa təcilə də keçə bilərsiniz, onda birinci tərtib törəmə yox, ikinci tərtib törəmədən istifadə etmək mümkündür. Yəni, bunu da nəzərinizə saxmanız pis olmaz. Ki, yəni, birinci tərtib törəmədən həmişə getmirlər, ikinci tərtibi də var, üçüncü tərtibi də var. Düzdür, orta məktəb kursunda bizə əsas etibarilə birinci tərtib törəmədən istifadə edirik, amma
Yəni bəzi istisnalar mümkündür ki, ikinci tərəf görmədən də çalışma sala bilərlər, verə bilərlər. Toxunan təmiyindən danışası olsaq, bayaqlar yadınızda dedik ki, FX funksiyasının qrafikinə toxunan. Bu toxunan təmiyindən danışası olsaq, toxunan təmiyi bu şəkildədir. Y bərabərdir. F'x0, x minus x0 plus f x0. Əslində, riyazi ədəbiyyatlarda görürsünüz yəqin. Yerlərin dəyişik yazılır. FX0-ı solda verilmiş bu ifadəsi sağda yazılır. Yəni, hal-hazırda ciddi bir şey eləməmişik, toplanların yerini dəyişmişik, bilirsiniz, toplanların yerini dəyişmişik, cəm dəyişməz. Sadəcə bu şəkildə yazmaqda mənim məqsədim nədir? Toxunan dediyiniz düz xəttdir. Düz xəttin tənliyi, bucaq əmsallı tənliyi, söhbət əgər bu K-dan gedirsə, bucaq əmsallı tənliyi K x plus 5 şəklində olacaq. Və diqqətlə baxsanız, bu K-nın ifadəsidir. X minus x 0. Burada da hər hansı bir ədəd yazılacaq, onun adındakı bir Q qoyuram. X0-ın özünün də bir ədəd olduğunu nəzər alsanız, mötəzilər vurulu açıq Q ədədi ilə toplayanda KX plus 5 şəklində bir düz xətin tənliyi alınacaq. Və istədiyim buydu ki, K sadəcə birinci yerdə gəlsin, yəni axıra qalmasın, B plus KX şəklində olmasın. Yoxsa ciddi bir fərq, bir daha qeyd edirəm, yoxdur. Nə də yenilik kimi bir şey ideyamız da yoxdur. Səlbə üçün bu şəkildə yazdıq. Ayrı-ayrı elementar, əsas elementar funksiyaların törmələrindən danışmış olsa, törmə düsturlarından, cədvəllərindən danışmış olsa, başlayıq qüvvət funksiyasından, x to n funksiyası, n keçir qarşıya, x-in üstündəki qüvvət bir vaid azalır. A üstü x funksiyası, sürü funksiya, A üstü x-in özü, vurulsun natural loqarifm, bu əsas. Ancaq bir şey xarici edin uşaqlar, dəfələr müşahidə eləmiş yaratıq ki, qüvvət funksiyasından bəzi halda üstün funksiyanı dəyişik salırsınız. Bircə şey yada saxlayın ki, əgər üslü funksiya adına məlum ki, dəyişən qüvvətin üstündədirsə, qüvvətimizin dərəcəsindədirsə, o da üslü funksiyadır, yox, əsasındadırsa qüvvət funksiyasıdır. Mən çox-çox xarici edin, bunlara diqqətli olun, bəzi halda düsturların yerini dəyişik yazılığının şahidi olmuş. Sonra, Y üstü x funksiyası, bu da üslü funksiyanın xüsusi halıdır. Harada ki, A-nın əvəzində bizdə artıq konkret 2-dən 7 təqiqə qiymət olan E-lərə dədə götürülür. Bunun törməsi özünə bərabərdir. Səbəb burada olmalı idi bu qaydaya görə natural loqarifm Y. Natural loqarifm Y, natural loqarifm əsası da məlum məsələdir Y. Başı da Y olduğuna görə, loqarifm altı ifadəsi Y olduğuna görə. Bu bizə vahid verir. Vahidin durması qanununa görə də vahidə yazmağın mənası yoxdur hal-hazırda. Sonra loqarifm a əsasdan x funksiyasının törməsinə keçmiş olsaq, 1 bölünsün x vurulsun natural loqarifm a. Natural loqarifmin özünün törməsinə keçmiş olsaq, sadəcə 1 bölək x, burada da eyni məntiq işə düşür. Yəni, natural loqarifm a yox, natural loqarifm y olur. O da 1 elədiyinə görə yazmıraq. Sonra bir bölünsün x funksiyasının törəməsi, mənfi bir bölünsün x kvadratının, sinus x funksiyasının törəməsi, cosinus x-dir. Cosinus x funksiyasının törəməsi, mənfi sinus x-dir. Tangens x funksiyasının törəməsinə gəldikdə, 1 bölək cosinus kvadratı x. Tangens x funksiyasının törəməsi mənfi 1 bölək sinus kvadratı x. Yəni, gəlmişən tangens və kotangensə gəldikdə, burada da apardığımız müşahidələr bir şey göstərir ki, ya bunların düsturların yerində eşit salırsın, ya ümumiyyətlə yanınıza sala bilmirsiniz. Və nəsə məsləhət, bir şey xatırlayın ki, 1 plus tangens kvadratı x eyniliyi ki var idi. 1 plus tangens kvadratı x bərabər edə 1 bölək kosinus kvadratı idi. Yəni, tangens hökmən 1 bölək kosinus kvadratından gəlməli. Çünki o düsturda o cürüydü. O şəkildə yadda saxlanı olurlar. 1 plus kotangens kvadratı x-də isə 1 bölə sinus kvadratı x-i idi. Sadəcə burada bir yenilik var ki, o da mənfidir.
Yəni yadınıza saxlamaq üçün pis olmaz. Və sonra tərs trigonometrik funksiyalar haqqında danışa bilərik. Arq, sinus, x funksiyasının törəməsi 1 bölək kök altta 1 minus x kvadratı. Arq, kosinus x funksiyasının törəməsinə gəldikdə isə eynən həmin ifadəli digər qabaqda mənfi var. 1 minus x kvadratı. Arq, tangens x funksiyasının törəməsindən danışırsa olsa 1 bölək 1 plus x kvadratı. Arq, kotangens x funksiyasının törəməsi yenə də burada olduğu kimi sadəcə qarşısına bir mənfisi var. 1 plus x kvadratı. Sonra kökdə x funksiyasının törəməsi 1 bölək 2 kökdə x, hansı ki, tez-tez qarşımıza çıxa bilər. Sonra bu funksiya, bu 1 bölünsün x funksiyasının ümumiləşməsi ola bilər. 1 bölünsün x üstü n şəklində bu funksiyanın törəməsi bizə mənfi 1, deməli n bölünsün x üstündə n plus 1 şəklində bir ifadə verir. Və bir də, icazə versəyiniz onu buradan sıxışdırmağa çalışardım. Kök m dərəcədən x üstündə n, o da bizim bu funksiyamızın ümumiləşməsi olacaq. Törəməsinin ümumiləşməsi. Kök altı ifadənin dərəcəsini sürətdə yazırıq. Kökün dərəcəsini məxrəcə veririk. Vuraq. Kök öz dərəcəsini saxlamaq şərti ilə, yəni m idi, n də qaldı. X üstündə m minus n, yəni kökün dərəcəsindən kök altı ifadənin dərəcəsini çıxır. Bu da bizim elementar funksiyalarla bağlı üst durularımız.